qadınların pensiya yaşı aşağı salınır. Salam dəyərli izləyicilər. Xəbəri keçməzdən əvvəl videonu bəyənib öz fikirlərinizi yazmağı unutmayın. Videonu bəyənin ki, YouTube videonu daha çox insanın qabağına çıxarsın. Əmək şəraiti xüsusi ilə zərərli və ağır işlərdə azı 12 il 6 ay çalışmış kişilərin və azı 10 il çalışmış qadınların yaş həddi 5 il azaldılmaqla onlara yaşa görə əmək pensiyası hüququnun verilməsi nəzərdə tutulur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən qeyd olunsa, orqa verilən məlumata görə, pensiya təyin edilərkən həm pensiya kapitalının, həm də ümumi stajın kişilər üçün 25 il, qadınlar üçün 20 il ilə eyni anlayışla tələb olunması zərurətinin aradan qaldırılması təklif edilir. Qeyd edilən kateqoriyadan olan vətəndaşlar üçün bu humanitarlaşma pensiya qanunvericiliyində dəyişikliklər edilməsinə dair Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən hazırlanmış yeni layihədə əksini tapır. Layihədə məşəraitin xüsusi və zərərli idi. Ağır işlərdə çalışan şəxslərin tələb olunan qədər staçı olmadığı hallarla bağlı da humanitar yanaşma özünü göstərir. Elə hallar üçün tələb olunan pensiya kapitalının 30% -ə qədər azaldılması təklifi layihədə yer alır. Bu da onların pensiya hüququna ə çatanlığını artırır. Qeyd edək ki, düzəlişli şirkətlərlə yaşa görə pensiya hüququ verən istisahatların, işlərin, peşərlərin, əzizfələrin və göstəricilərinin siyahıları Nazirlər Kabineti tərəfindən təsdiqlənir. Əməliyyatın xüsusi və zərərli də ağır olan işləri də həmin əsasında müəyyən olunur. Noyabrın 5-də Bakı və Sumqayıt şəhərləri eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənişinin həyata keçirilməsi nəzərdə tutulub. Bu barədə Dövlət Sosial Müdafiə Fondundan Günün Səsi İnfo-ya verilən məlumatda bildirilib. Qeyd edilib ki, burada büdcəli şərtlərlə pensiya hüququna malik pensiyacılar istisnadır. Məktəbə qədər və iltidsa sinif müəllimlərinə pensiya büdcələri nəzərdə tutulmuyor. Qunoce si infona məlumatına görə, bunu Dövlət Sosial Müdafiə Fondunun Sosial Ödənişlərinin Təyinatı üzrə Mərkəzi filialının direktoru Mail Məmmədov deyib. O bildirib ki, əmək pensiyaları haqqında qanunla mütəmadi olaraq dəyişikliklər edilir. Sonuncu dəyişikliyə görə qanunda belə bir güzəşt nəzərdə edilməyib. Bu məsələ ilə bağlı hansı bir dəyişikliyin olması məsələsi hal-hazırda gündəmdə deyil.